Bir ildən artıq bir vaxtdır ki, Bakı şəhəri Nəsimi rayonu ərazisində Mirə Sədulla Mirqasımov, Xan Şuşiniski, İmran Qasımov və Topçubaşov küçələrinin kəsişməsində yaşayan sakinlər ərazidə qanunsuz söküntü və tikinti fəaliyyəti ilə məşğul olan Invest M Construction tikinti şirkətinin əməllərindən bütün dövlət qurumlarına müraciət etsələr də, bu günə qədər heç bir nəticə olmayıb. Halbuki, Bakı şəhər icra hakimiyyəti tərəfindən Invest and Construction MMC-yə ərazidə yalnız və yalnız layihələndirilmə işləri aparılması üçün icazə verilsə də, tikinti şirkəti insanların evini, mülkünü başlarına uçurduğu halda onlara gözün üstündə qaşın var deyən yoxdur. Bir çox dövlət müəssisələrinə və nazirliklərə şikayət edən şikayətçilər bu dəfə üzlərini bu tikinti şirkətinə səlahiyyət vermiş Bakı şəhər icra hakimiyyətinə tutdular. Bakı şəhər icra hakimiyyətində şikayətçilərə yalan vədlər verən Bakı şəhər icra hakimiyyətinin səlahiyyətliləri ərazidə aparılan qanunsuz söküntü və tikinti işlərinin qısa bir zaman ərzində dayandırılacağına söz versələr də, tam əksinə olaraq, Invest M Construction tikinti şirkəti qanunsuz fəaliyyətini daha da sürətləndirib. Buralar hamısı ağaclıq idi, hə? Buralar hər yer ağaclıq. Ağacların hamısını kəsiblər? Hamısını kəsiblər. Şimdi hansı ki tikili olan yerdə hamısı ağaclıq idi? Bura hamısı ağac idi. Bak, burada dururdum, bak, böyle çınar ağacları hamısı. Bura Yasadullah Mirqasımov, İmran Qasımov, Xan Şuşiniski və Topçubaşov küçələrinin kəsişməsində olan ərazidir. Burada katlavan qazırlar. Bak, görürsünüz, burada katlavan qazırlar. Halbuki bu ərazidə tikinti, nə bilim, hansı bir işin aparılması qadağandır. Hər vaxtınız xeyr olsun, hörmətli izləyicilər. Hörmətli izləyicilər, artıq biz neçə vaxtdır ki, Bakı şəhərinin Nəsimi rayonunun ərazisində yerləşən Mirə Sədulla Mirqasımov, İmran Qasımov, Xan Şuşiniski və Topçubaşov küçələrinin kəsişməsində vətəndaşların, yəni bu ərazidə, bu dörd küçənin kəsişməsində yerləşən ərazidə vətəndaşlar üçün bir çox problemlər yaradan Invest M Construction MMC tikinti şirkətindən burada olan, hal-hazırda yaşayan və burada olan 11 ailə şikayətçidir. Bugün biz bura bir çətinliklə də olsa imkan eləyib, daxil ola bilmişik, vətəndaş bizi öz evinə dəvət edir. Biz bir neçə gün bundan qabaq da Bakı şəhər icra hakimiyyətində olduq və bir çox adiyyəti qurumlarda olmuşuq və burada bildirirlər ki, heç bir tikinti getmir. Şəxsən Bakı şəhər icra hakimiyyətində bizə bildirdilər ki, burada heç bir tikinti getmir. Amma indi hal-hazırda görürsünüz ki, burada tikinti gedir, burada tikinti işi aparırlar. Bax, burada da vətəndaşlar da, şikayətçilər də yanımızdadır. İndi bax, burada şikayətçilərdən Sevinc adlı xanım yanımızdadır. Qoy desin görək, nə baş verir burada? 5-ci gün biz Bakı şəhər icra hakimiyyətində olduq. Orada onların şöbə müdürləri və kuratorlarla danışdıq. Və onlar bizə bildirdilər ki, biz başçıya xəbər verəcəyik və başçıya xəbər verəndən sonra sizi qəbul edəcəyik. Və onlar dünən bizə xəbər verdilər ki, biz tapşırmışıq, ərazidə heç bir iş getmir. Amma hal-hazırda özünüz də çəkilişlə görürsünüz ki, iş gedir və bugün biz baş prokurorluqdan gəlirik və baş prokurorluğa da bildirmişik ki, 260 ağac qırılıb burada. Bu ərazidə? Bəli, bu həyətdə 260 ağac qırılıb. Hal-hazırda qeyri-qanuni burada iş gedir. Yəni, heç bir iş, söküntü tikinti işinə icazə yoxdur, amma gördüyünüz kimi tikinti də gedir. Biz də bunu baş prokurorluqda bildirmişik və adiyyatı orqanlara da media vasitəsilə də səsimizi çatdırırıq. Yəni, bizim başqa gedəcəyimiz qurumlar hamısına getmişik. Yəni, hələ ki müsbət reaksiyanı görmürük. Sizinlə bir yerdə görürük ki, nə qədər qurumlara getsək də onlar işləyirlər hələ.
Bu qədər. Yəni, burada digər şikayətçi də var. Zülfiyyə xanım, siz nə deyə bilərsiniz? Bax, bizdə də eyni cürə Sevinç xanım dedi yəni, sizə. Həmin bu yaşayış, yəni bu ünvanda gördüyünüz kimi. Hara gedirik deyirlər ki, məsələn, yalandır. Orada heç bir tikinti, söküntü, heç bir iş getmir. Hörmətli Amma izləyicilər, mən burada bir məsələyə qarışmaq istəyirəm. Bunu bizə, deməli, həftənin 5-ci günü Bakı Şəhər İcra Hakimiyyətində də vətəndaşlara bildiriblər ki, burada artıq tikinti işləri dayanıb, burada heç bir tikinti işi getmir. Amma kör kör, gör gör. Bax, burada görürsünüz ki, hazırda katlavan töküblər, tikinti işləri aparılır və bir çox burada tikinti layihələri həyata keçirilir. Sonra sözünüzü üzr istəyirəm, yarımçıq saxladıq. Buyurun. Yəni, gördüyünüz kimi həmin bu işlər gedir. Yenə söküntü də gedir, tikinti də gedir, hamısı gedir. Heç bir iş dayandırılmayıb. Daha da elə bil ki, biz gedib bu qurumlara deyəndən sonra bunlar daha da çoxaltdılar. Tikintini də, söküntünü. Tikintini daha da sürətləndi. Daha da sürətləndi. Özünüzün də gördüyünüz kimi, yəni yalan bir şey yoxdur. Kran da yerləşdirilib, gedir də o evin yanında görmüsünüz. Hörmətli izləyicilər, halbuki həmin bu ərazidə bizə Fövqəladə Hallar Nazirinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi bildirir ki, çıxırıq. Deməli, bildirir ki, burada, bu ərazidə, bax görürsünüz, hal-hazırda bizə çəkilişimizə mani olurlar, bizi bax buradan vətəndaş, ədalət adlı vətəndaş çıxardır. Bu ərazidə tikintiyə hər hansı bir lisenziyası yoxdur. Amma burada biz görürsünüz, bax müdaxilə eləyir, xayiş edir, müdaxilə eləmədən vətəndaş Bax, bizi görürsünüz, bax, hörmətli izləyicilər, ərazidən biz burada vətəndaşın xahişi və müraciəti əsasında bura gəlmişik, Ədalət bəy. Siz onu bilərsiniz ki, biz çıxırıq, amma burada, yəni hər şey göz qabağındadır. Görürsünüz, bax, biz burada artıq hörmətli izləyicilər çəkilişimizi aparmışıq, indi düşürük, yaranmış vəziyyəti bir daha adiyyəti qurumlara baş verənləri çatdıracaq. Onu da qeyd edək ki, bir neçə gün bundan qabaq bu ərazidə, bax burada gördüyünüz bu hasarın arxasından hündür ağaclar görünürdü və öz əksini tapırdı. İndi bugün 15-20 gün bundan təxminən qabaq burada biz çəkiliş apararkən ağacların burada biz öz əksini tapmasının şahididik. Amma indi burada həmin ağacların burada heç birinin öz əksinin tapmasını, yəni kəsilərək və yaxud hansısa bir formada məhv olunmasının biz şahidi oluruq və burada biz bu ağacları artıq görmürük. Bu da Azərbaycan Respublikasının qanunlarına zidd olaraq ekologiyanın məqsədli şəkildə məhv olunmasının bir bariz nümunəsidir. Bir neçə gün bundan əvvəl, yəni Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidməti belə bir məlumat yayıb ki, həmin bu ünvanda, yəni Mir Əsədullah Mir Qasımov, Xan Şüniski, İmran Qasımov və Mustafa bəy Topçubaşov küçələrinin kəsişməsin və Invest M Construction MMC-nin çoxsaylı yaşayış binalarını inşa etdiyi ərazidə ağacların kəsilməsi faktı müəyyən edilib. Faktla bağlı artıq akta tərtib edilib. Təbiətə dəymiş ziyanın məbləği cinayət tərkibi yaratdığından toplanmış materiallar Azərbaycan Respublikasının Baş Prokurorluğuna göndərilmişdir. Yəni, bir daha qeyd etmək istəyirik ki, həmin bu ərazidə, yəni bu məlumatı yayan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidməti İdarəsi yayıb, yəni biz də bu məlumatı sizlərə çatdırdıq. Eyni zamanda sözgedən ərazidə işlərin dayandırılması üçün Bakı Şəhər İcra Hakimiyyəti və eyni zamanda Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə müraciət olunub. Bunu Ekologiya Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin yaydığı məlumatda öz əksini tapır. Sizlərə təqdim etdiyimiz bu ünvan Bakı şəhərində vaxtilə Yaşıllıq Vadisi adını alsa da, bugün yaşıl vadidən əsər alamət qalmayıb. Sakinlər kimi biz də günahı ancaq və ancaq Bakı Şəhər İcra Hakimiyyətində görürük.
İlk növbədə burada qanunsuz söküntü və tikinti işlərini aparan bu şirkətə səlahiyyət verən Bakı Şəhər İcra Hakimiyyəti olduğundan, burada baş verənlərin də əsas səbəbkarlarından biri elə Bakı Şəhər İcra Hakimiyyətinin rəhbərliyidir. Çünki paytaxtın istənilən bir ərazisində bir daşı bir daşın üstünə qoyduqda, üstünə ən azı 15-20 qurumdan gəlib tikintiyə icazənin olub-olmamasını soruşurlar. Burada isə biz tam aydınlığı ilə bildiririk ki, Invest M Construction tikinti şirkətinin bu ərazidə söküntü və tikinti işlərinin aparılması üçün heç bir səlahiyyəti yoxdur. Bəs siz bu tikinti şirkətinin qanunsuz əməllərinə niyə göz yumursunuz?